اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. قال الله الحكيم في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم. وذكر فإن الذكرى تنفع المؤمنين. Sadəqəllahu aliyyul azim. Salam, əziz və hörmətli dinləyicilər. Bir daha xoş gördük sizləri. Allah insanın səadətə çatması üçün tarix boyu müxtəlif zamanlarda ənbiyalar və səmavi kitablar yollayıb. O kitabların sonuncusu olan Qur'an-ı Kerimdə və o ənbiyaların sonuncusu olan İslam peyğəmbərinin vasitəsilə bizə Allah belə bir ayə yollayır. Buyurur ki, peyğəmbərinə əmr edib buyurur: "Və zəkkər, peyğəmbərim, düzdür bizim sözlərimizi, əmrlərimizi, hökmlərimizi, tələblərimizi insanlığa, bəşəriyyətə, ümmətə elan etdin, çatdırdın, amma və zəkkir, bir daha xatırla, bir daha təkrar et." Niyə? Səbəbini belə açıqlayır Allah ki, فَإِنَّ الزِّكْرَ تَنْفَعُ الْمُؤْمِنِينَ. Çünki xatırlamaq iman əhli üçün çox faydalıdır. Bu ayəyə əməl etmək niyyətində olduğumuzdan istədik bugün Allahın Hz. Musa Peyğəmbərə etdiyi vəsiyyətlərindən birinə işarə edək. Ağa Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın səhabələrindən olan Əsbəğ ibn Nübatə adlı bir şəxs belə nəql edir o həzrətin dilindən. Buyurur, Əli əleyhissalam bir gün bizlərə üzünü tutub belə buyurdu: "Qala Allahu təbarəkə və təala li Musa ələ nəbiyyina və alihi və əleyhissalam: Ya Musa, ihfəz vəsiyyəti lək bi ərbəəti əşya." Allah bir gün Hz. Musa ələ nəbiyyina və alihi və əleyhissalama vəhy etdi. Buyurdu ki, ey Musa, sənə 4 vəsiyyət edirəm və onları yadda saxlamağı sənə tövsiyə edirəm. Ulahunna, birinci vəsiyyətim, Allah buyurur ey Musa, bundan ibarətdir: "Mədum təla tərazunu bəkə tuğfər, fəla təştəğil bi'yub qeyrik." Ey Musa, günahlarının bağışlanmasını görməyincə başqasının eybi ilə məşğul olma. O zaman ki, sən əmin oldun artıq, mən Allah, sən Musa əleyhissalamın bütün günahlarını əff edib bağışladım, ondan sonra digərlərinin günahı ilə məşğul olmağa sənə ixtiyar verirəm. Amma mədum təla tərazunu bək, günahlarının bağışlanmağını görməyincə, ondan əmin olmayınca, fəla təştəğil bi uyub qeyrik, özündən başqasının eybi ilə məşğul olma. Bugün bizim İslam cəmiyyətinin ən mühüm problemlərindən biri bundan ibarətdir ki, insanların çox az bir qismi, iman əhlinin çox az bir qismi öz əməli ilə məşğul olur. Adətən digərlərinin əməllərini araşdırmaq, onları müzakirə obyektinə çevirmək daha rahat olur, daha xoş olduğu üçün. Və bu əməldən şeytanın xoşlandığı üçün insanlar bu səmtə daha çox qaçır. Amma Allahın öz Peyğəmbərinə etdiyi vəsiyyətində Allah buyurur ki, ey Musa, öz günahlarına məşğul ol, öz eyiblərinə məşğul ol, onları aradan qaldırmaqdan ötürü səy et. Əgər vaxt tapdın, imkan tapdın, səy et o vaxtı və imkanı, fürsəti özünə sərf et. Vəssaniyyətu, ikinci vəsiyyət budur ki, Allah buyurur, ya Musa, mədum təla təra kunuzi qəd nəfidət, fəla təxtəmmə bi səbəbi rizqik. Ey Musa, mənim xəzinələrimin, tükənməz xəzinələrimin sona çatıb bitdiyini görməyincə, öz ruzundan ötürü qəm-qüssə çəkmə.
narahat olma, fikir etmə. İnsanların yenə də böyük qisminin zehnini daima özünə məşğul edən səbəblərdən biri də məhz ruzu məsələsidir. Allah Taala isə öz Peyğəmbərinə buyurur ki, əgər bir zaman gördün ki, artıq mənim xəzinələrim tükənib və yaxud hər hansı bir vasitə ilə bu yəqinə çatdın ki, artıq mən Allahın xəzinələrim sona çatıb tükənib, onda get öz ruzundan ötürü qəm-qüssə çək. Bunu özünə dərd et, amma mənim xəzinələrimin tükənməsini görməyincə öz ruzundan ötürü qəm-qüssə çəkmə. Əli əleyhissalam bir hədisdə buyurur ki, Tövrat kitabından 12 cümlə seçib onu ərəb dilinə tərcümə etmişəm və hər gün o 12 cümləni 3 dəfə mütaliyə edirəm, oxuyuram. Əgər o həzrət gündə 3 dəfə oxuyursa, biz o həzrətin ardıcılları, mən deyərdim ki, ən azı onu bir qədər daha çox mütaliyə etməliyik və doğrudan da mütaliyə olunması kəlamlardır. O cümlələrdən, o 12 vəsiyyətdən biri, o 12 tövsiyədən biri bunlar ibarətdir. Allah buyurur, ey Adəm evladı, mən Allah olaraq səndən sabahki günün ibadətini bugün tələb etmədiyim kimi, sən də məndən sabahki gününün ruzusunu bugün tələb etmə. Nə qədər gözəl və məntiqli bir sözdür. Allah bizdən bugün sabahın ibadətini, namazını, orucunu tələb edib istəmir. Allah buyurur ki, necə mən sizdən Allah olaraq istəmirəm, siz də məndən sabahki gününün ruzusunu bugün tələb etməyin. Üçüncü vəsiyyətində Allah buyurur, ey Musa, və salisətu, mədum tələ tərə zəvalə mülki, fələ turəccə əhədən qeyri. Ey Musa, mənim mülkümün, mənim səltənətimin və patşahlığımın zay olub, sona çatıb aradan getməsini görməyincə, məndən başqa heç bir kəsə ümid var olma, məndən başqa heç kəsə ümid bağlama, bel bağlama, yalnız mənə ümid var ol. İnsan səy etməlidir hər zaman Allaha sığınsın, ona etimad etsin, ona təkiyyə etsin. Belə edərsə, doğrudan da çox möhkəm bir dayağa təkiyyə etmiş hesab olunur. Dördüncü və sonuncu vəsiyyət bunlar ibarətdir. Allah buyurur, Ya Musa, mədum tələ tərə şeytanə məyyətən fələ təəmən məkrəh. Ey Musa, dördüncü və sonuncu vəsiyyətim sənə budur. Şeytanın ölməsini görməyincə, öz gözlərinlə görməyincə, onun məkir və hiləsindən, amanda olacağından heç zaman arxayın olma. Nə qədər insan həyatdadır, yaşından asılı olmayaraq, saçının ağarmasından belə asılı olmayaraq, şeytan heç zaman insandan məyus olmur və hər zaman onu bir gün aldada biləcəyinə ümidvar olduğundan insanın ardınca gəzir, fürsət tapdığı zaman onun bütün əldə etdiklərini, zəhmətlə yığıb topladıqlarını ondan almağa səy edir və bundan ötürü də çalışır. Böyük təfsir alimlərindən olan Həzrət Ayətullah Cəvadiyyə Amilinin bu yerdə bir gözəl kəlamı yadıma düşdü, istəyirəm onu sizlərlə də bölüşüm. Ağa buyurardı hər zaman dərslərində, şeytandan həmişə ehtiyatlı olun. Onun tədbirləri sonsuz və tükənməzdir. Çünki şeytan həmən şeytandır ki, Adəmdən öncə bir neçə min il ibadətdə təcrübəsi var. Adəmdən də bugünə qədər insan aldatmaqda. Odur ki, ümid eləyirəm, Allah hər birimizə şeytanın hilələrindən amanda qalmağı, onun vəsvəsələrindən qorunmağı nəsib etsin. Və bu mübarək Rəcəb ayında Allah hər birimizə şeytanla mübarizə aparıb, nəfsimizlə mübarizə aparıb, onlara qalib gəlməyi
və Allahı isə bu qələbənin nəticəsi olaraq həqiqi bəndə olmağı nəsib etsin inşallah. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.